Ermənistan ordusunun Azərbaycanla sərhəddə törətdiyi son təxribatlar mövqeylərimizə hücumu geniş miqyaslı eskalasiya ehtimalını gündəmə gətirib. Global Info az xatırladır ki, sentyabrın biri qarşı tərəfin zərbə poası tətbiq etməsi nəticəsində iki hərbçimiz yaralanıb. Ordumuzun cavab tədbirlərindən sonra Ermənistan itkilər verdiyini açıqlayıb. Son rəsmi məlumata görə 3 erməni hərbçi ölüb, ikisi yaralanıb. Lakin erməni mənbələri itkilərinin elan edilənindən daha çox olduğunu yazıblar. Qeyd edilib ki, hərbi insident zamanı ölənlər arasında erməni zabitlər də olub. Dünən gecə saatlarında Ermənistan Müdafiə Nazirliyi daha iki hərbçisinin öldüyünü təsdiqləyib. Nazirliyin açıqlamasında Mayor Arman Rubikoviç Babacanyan və əskər Artur Haykoviç Pagasyanın saat 17:30 radələrində yol tikintisi işləri zamanı baş vermiş partlayış nəticəsində öldüyü qeyd edilib. Lakin bu rəsmi açıqlama hətta sosial şəbəkənin erməni segmentində də şübhə ilə qarşılanıb. Belə ki, ermənilər mayor və əskərin sərhəddəki atışma zamanı öldüyünü, Ermənistan Müdafiə Nazirliyinin hərbi toqquşma itkilərini gizlətmək üçün yol tikintisi partlayışını ortaya atdığını bildiriblər. Qeyd edək ki, Ermənistan tərəfi analoji metoddan daha əvvəl də istifadə edib. Belə ki, Ermənistan Müdafiə Nazirliyi dəfələrlə ordumuzun cavab zərbəsi nəticəsində məhv edilən erməni hərbçilərin bir qismini avtoqəzada və ya özünə qəsd şəraitində öldüyünü iddia edib. Reallıq ondan ibarətdir ki, son olaylarda Ermənistanın 5 hərbçisi ölüb, azı ikisi yaralanıb. Mənbələr bu sayın daha çox olduğunu bildirirlər. Ehtimal edilir ki, qarşı tərəf itkilərini açıqlamağa davam edəcək. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.